Hər vaxtınız xeyir olsun, hörmətli kanalımızda izləyəmiz. Hörmətli kanalımızda izləyəmiz, yeni bir həyətimiz satışa çıxıb. 3 otaqdan ibarətdir. Bu ev yerləşir Xırdalanda. Xəzinə şadlıq evinin arxasında yerləşir bu ev. Yerdən kürsülüdür, gördüyünüz kimi. Yerdən 5 daş kürsüsü var. Xırdalanda yaxşı yerdə yerləşir, rahat bir yerdə yerləşir Xırdalanda. Belə bir xudmayın da həyəti var. Kommunallarının hər biri qaydasındadır. Qazı, suyu, işığı, kanalizasiya xətti. Bütün kommunalları hər biri quraşdırılıbdır smart kartla. 30 min manata satılır bu ev. 3 otaqlıdır, kombi sistemi də çəkilib. Görürsünüz, manzara çıxışda qoyublar. Buradan zirzəmisinə belə bir hava çəkən yerdə qoyublar, görürsünüz. Evin içərisində doğru daxil olacağım. Yaxından evlə tanış edəcəm sizi. Burada girişdə mətbəxi düzəldiblər. Görürsünüz, evin girəcəyində mətbəxdir. Və əlavə 3 otağı var. Deməli, girişdən sağda belə bir qonaq otağı yerləşir. 30 min manata satılır. Çox yaxşı aboylar seçib vurublar. Satışda hər büdcəyə uyğun evlərimiz var, mənzillərimiz var. Zəng vurub, ekranda görünən nömrələrlə ətraflı məlumat ala bilərsiniz. Burada yerləşir sanitar qovşaq. Burada yerləşir yataq otaqlarından biri. Pəncərlərinin qarşısı işıqlıdır. Gördüyünüz kimi, pəncərlərinin qarşısında heç bir maniyyə kəsmir. Kanalımıza abunə olun. Kanalımıza abunə olun ki, mənzillərimiz, hər yerlərimiz satışa çıxanda baxıb görüb seçim edə biləsiniz. İndi üçüncü otaqla da tanış edəcəm sizi. Burada da yerləşir digər bir yataq otağı. İşıqlı evdir. Mən hal-hazırda bu evdə işıqdan istifadə eləməmişəm. Ev yerləşir Xırdalanda. Məktəbə yaxındır. Dayanacağa yaxındır. Marketə yaxındır. Lazım olan bütün iaşə obyektlərinə yaxın bir ərazidə yerləşir. Bugünə bu qədər. Sağ olun, salamat qalın.